Şuşada Evangel Kilisəsinin nümayəndəsi olan 63 yaşlı din xadimi Bakının mərkəzindəki Qriqori Kilisəsində oldu. Əsir kimi yox, tam sərbəst şəkildə gətirilən Artur Qazaryan öz adətlərinə uyğun dini ayinlərini də elə orada icra etdi. Güzəllikli tarixi olan kilisəyə daxil olar olmaz ətrafa göz gəzdirdi. Xeyli baxdı, fikrə getdi. Ermənilərə məxsus kitabları varaqladı. Sonra da Qarabağda ermənilərin talan etdiyi Azərbaycan məscidlərinə və dini abidələrin rəsimlərinə baxdı. Nə düşündü, bunları nə dərəcədə müqayisə etdi, onu deyə bilmərik. Əsas odur ki, bütün faktları gördü. Buradakı kilsə haqqında çox da böyük məlumatım yoxdur. Amma eşitmişdim. Elə bilirdim, balaca bir kilsədir. Ancaq yanılmışam. Atam, anam Bakıda olub. Heç şübhəsiz ki, burada gəliblər. Ağlıma gəlməzdi ki, bir gün özüm bu əzəmətli binanın canlı şahidi olacağım. Belə böyük olduğunu, bizə məxsus bu qədər dini və bədii ədəbiyyatın saxlandığını bilmirdim. Çox kövrəldim. Artur Qazaryan söhbət əsnasında bildirdi ki, Xankəndində anadan olub. 3 övladı var. Azərbaycanla, xüsusilə də Bakı ilə bağlı ata-anasından çox eşidib. Çünki onlar Bakıda ali təhsil alıblar. Azərbaycanski Mən Azərbaycan dilində çox az bilirəm. Çox az. Anam bilir sizin dilinizi. Deyir, Azərbaycanlılar ağıllı xalqdır. Bilirəm ki, o vaxt Azərbaycanlılarla ermənilər bərabər yaşayıblar. Bundan sonra biz müharibə istəmirik. İnanıram ki, heç siz də istəmirsiniz. Biz yenə də bərabər yaşaya bilərik. Artur Qazaryan bəlkə də din xadimi olduğuna görə söhbət əsnasında əsasən dindən danışmağa çalışırdı. Dedi ki, burada əsir olsa da ona yaxşı baxırlar. Ölkəsinə gedəndə isə Azərbaycanda 5000 erməni kitabının saxlandığı kilsə barədə məlumat verəcəyini bildirdi. Bu isə qalır Qazaryanın insafına. Çünki paytaxtın mərkəzində bizim qoruyub saxladığımız erməni kilsəsinin vəziyyətini də gördü, Qarabağda özlərinin tövləyə çevirdiyi, heyvan saxladıqları Azərbaycan məscidlərinin haqibətini də.